tut bir çox faydalı vitamin və mikroelementlərlə zəngindir. Belə zəngin tərkib tutu insanın bir çox orqan və sistemləri üçün xeyirlidir. İstehlak etdiyimiz tutun nəyə, necə yaxşı təsir etdiyini eşidincə çox heyrətlənəcəksiniz. Kalium, magneziyum və dəmir ürəyin normal fəaliyyəti üçün olduqca vacibdir. Bu səbəbdən tut ürək əzələsini və damarları möhkəmləndirir, ürəyin fəaliyyətini yaxşılaşdırır. B qrup vitaminlərlə zəngin olan bu gilə meyvə sinir sistemi üçün də xeyirlidir. Sakitləşdirir, yuxusuzluğu aradan qaldırır, baş ağrılarını azaldır, beynin fəaliyyətini yaxşılaşdırır. Həmçinin tut qəbizliyi zamanı da çox yaxşı kömək edir. Bağırsaqların fəaliyyətini yaxşılaşdırır, gücləndirir. Ac qarına yeyilən ağ tut bağırsaq qurdlarını salır. İnfeksiyon və soyuqdəmə xəstəlikləri zamanı xəstənin vəziyyətini yaxşılaşdırır, sağalmanı sürətləndirir. Nəfəs alma sistemində iltabları azaldır, bəlğəm gətirici təsirə malikdir. Qara tut qanın tərkibinə çox da müsbət təsir edir, orqanizmin qan yaradan funksiyasını gücləndirir. Anemiyalardan əziyyət çəkən insanlar bu gilə meyvəyə mütləq fikir verməlidir. Tut yumşaq sidik qovucu təsirə malikdir. İltihab əleyhinə təsiri ilə birlikdə böyrək sidik kisəsi və sidik yolları iltihabları zamanı çox müsbət təsir edir. Hərarəti salır, boğaz infeksiyası, ağız iltihabı, diş əti xəstəlikləri zamanında tövsiyə edilir. Tutun yarpaqları da çox güclü müalicəvi xüsusiyyətlərə malikdir. Tutun yarpaqlarının dəmləməsi bronkit və ağciyər xəstəlikləri zamanı çox yerlidir. İltihabı azaldır, bəlğəm gətirici təsir edir. Həmçinin bu dəmləmə qanda şəkərin səviyyəsini aşağı salır, arterial təzyiqi tənzimləməyə kömək edir. Nəzərinizə çatdıraq ki, tut allergik reaksiyalara səbəb ola bilər. Bu gilə meyvədən çox yemək mədə və bağırsaq problemlərinə səbəb olur. Tutun faydalarından yararlanmaq üçün gün ərzində 200-300 qram tut yemək kifayətdir.